Hənnan və Mənnanın mənaları. Əli əleyhissalamdan Allah Taala'nın adlarından olan Hənnan və Mənnanın mənası barəsində soruşduqda buyurdu: Hənnan o kəsdir ki, ondan üz çevirənləri qəbul etsin. Mənnan da o kəsdir ki, başqası bir şey istəmədən ona əta etsin. İki əkiz qardaşın yaş fərqi. Əli əleyhissalamdan soruşdular: Hansı qardaşlardır ki, bir gündə dünyaya gəldilər, bir gündə vəfat etdilər, amma onlardan birinin 50, digərinin isə 150 yaşı var idi? Həzrət buyurdu: Üzeyir və Əzrə idilər ki, bir gündə dünyaya gəldilər. Üzeyir 100 il ölü vəziyyətdə qaldıqdan sonra Allah onu diriltdi. Bir müddətdən sonra hər ikisi eyni bir gündə vəfat etdilər. Atadan böyük oğul. Əli əleyhissalamdan soruşdular: Hansı oğlan atasından böyük idi? Buyurdu: O Üzeyir idi. Allah onu 100 ildən sonra diriltdi. Onun 40 yaşı olduğu zaman oğlunun 110 yaşı var idi. Nə gecədən, nə gündüzdən olan saat. Əli əleyhissalamdan soruşdular: Hansı saat nə gecədəndir, nə gündüzdən? Buyurdu: Günəşin çıxmasından qabaq olan saat.